Vallahi eləsi var, maşının neçəsi var, siz də tanıyırsınız. Çox populyar maşını kreditdə olanı var, evi kreditdə olanı var, maşını satıb yeyəni var. İndi məndə də bilirsiniz necədir? Sən kreditin yoxdur. Mən heç vaxt o bank nədir onu bilmirəm, niyə görə? Mən həmişə ayağımı yorğanıma görə uzadıram. Məsələn, elə burdan adlarını çəkəcəm. Yəni mən haqqında pis demirəm, amma düz addım adlandırmıram. Nəyi? Məsələn, tutaq ki, bugün gündəmdə olan müğənnilərdən danışacağam. Tutaq ki, Şəbnəm, məsələn də, elə öz el qızımla danışım, burdan salamlayıram. Bunlar birinci qazancı yatırım edirlər konsertlərə, bahalı kliplərə, nələrə, nələrə. Bugün pandemiya başlayanda, məsələn, o gün Şəbnəm özü açıqlama verdi ki, getdim maşınımın kreditini. Niyə kreditdə olmalısan? Axı sən kifayət qədər baha pula toylara gedirsən. Sənin gərək bugünkü gündə Bakı şəhərində bir 5-6 evin olardı, bugün də onları kirayə verərdin, oturub pulların yerdir. Afətin bugün bir iki yerdə evi varmı? Yaxşı, belə sual. İki çox azdır, iki nədir ki? Allah başa mən o boyda mahnı oxumuşam. Allah hamını görür. Mən 20 ildir səhnədəyəm. 2 yox 20 olmalıdır əslində, amma 20 deyil Allah biraz. Allah başa eləsin, şükür. Yəni Allah dahi Nəsimiyə rəhmət eləsin. Mən onun mahnısının sayəsində il yarıma istədiyim maddiyyatı əldə etdim və ondan mənim rəhmətlik qaynatan bir sözü var idi. Deyirdi ki, bala, pulu qazanmaq asandır, xərcləmək çətindir. Yəni o pulu sən elə bir yerə, mən onu məsəl üçün konsertlər məndə eləyə bilərdim. Mən birinci güzəranımı qurdum. Özəl, mən heç pandemiyanı düşünməzdim. Mən nəyi düşünürdüm? Mən düşünürdüm, birdən səsim batar. Mən artıq deyiləm ki, o səsi batanlardan. Birdən elə bir şey olar ki, insanlar deyər ki, məsələn, heç mən hansımız düşünərdik ki, pandemiya olar belə bir. Mən qətiyyən, mən həmişə səsimin batmağını düşünmüşəm ki, ya da ki, gündəmdə olmamağı düşünmüşəm ki, məsələn, bir ildən sonra ola bilər ki, o qədər olub. Məsələn, Kəmalə Rəhimli oxuyanda biz günlərlə gözləyirdik o günü ki, Kəmalə Rəhimli oxuyacaq, biz ona baxacaq Dövlət televiziyasında. Amma gəlin görək, bugün Kəmalə nəinki bugün, heç 10 il əvvəl də, yəni ki, məsəl üçün, əvvəlki o, belə deyim də, gündəmdə olan Kəmalə Rəhimlidən, yəni həmişə mən onları fikirləşib, sabahla, mən heç sabahla da yox, 3 il sonra ilə yaşamışam ki, gələn də yox, o biril də yox, o biril də. Özüm də və yaxın ətrafım. Nə bilim orada. Amma bununla yanaşı işinlə də məşğulsan. Şov biznesi də bir balaca da xırda biznesimi də qurmuşam.